Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgiylə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saatı verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz üstü loqarifmik funksiyalardır. Əvvəlcə qüvvətin xassələrini təkrar edək. Natural üstü qüvvətdə bilirik ki, A üstü N, N-dən A-nın hasilidir. Əsasları eyni olan qüvvətləri hasilində qüvvətlər toplanır. Böldükdə isə qüvvətləri çıxılır. Qüvvətin qüvvəti olduqda qüvvətlərin hasili tapılır. Hasilin qüvvəti olduqda ayrı-ayrıqda qüvvətlərin hasilinə tapılır. Nisbətin qüvvəti olduqda isə qüvvətlərin nisbəti tapılır. A üstü 0. Bu şəkildə yazsaq əgər A üstü N çıx N. Əsaslar eyni olduqda bölürük. A üstü N bölü A üstü N 1-ə bərabərdir. A fərqli 0 şərti burada həmişə ödənməlidir. Belə bir nümunəyə baxırıq. Həqiqi üstü qüvvətdir. 8 2 üstü 3 deməkdir. 2 üstü 3 kök 3 çıx 3. 2 üstü mənfi 3 kök 3 üstə gəl 4. Əsaslar eyni olduğuna görə qüvvətlər toplanır. Mənfi 3 üstə gəl 4, 2 üstü 1, cavabımız 2 edir. Belə bir natural üstü qüvvətin xassələrinə aid nümunədir. 9 üçün kvadratıdır, 2 üstü 17 qalıbdır. 2 üstü 17-dən 2 üstü 14 və 2-nin kubunu açaq. 3 üstü 14, 2 üstü 14. Bizə 6 üstü 14 verəcək. 6 üstü 15 və 6 üstü 14 vuruqlarından 6 üstü 14-ü ortaq çıxartsaq, burada 6 üstü 14-lər ixtisac edəcək. 14 bölü 7, misalın cavabı 2 alınır. Üslü funksiya və xassələrinə baxırıq. Tərifə baxaq. A üstü x funksiyası A müsbət və 1-dən fərqli olduqda üslü funksiya adlanır. Məsələn, 3 üstü 2x, 5-də 1 üstü x funksiyaları üslü funksiyadır. Lakin y bərabər 2 çıx kök 7 üstü x funksiyası üslü funksiya deyil. Çünki 2 çıx kök 7 mənfədətdir. Belə bir nümunə, P parametrinin hansı qiymətlərində y bərabər P bölü 2 çıx 3 üstü x funksiyası üslü funksiya olar. Tərifə əsasən yazmalıyıq, P bölü 2 çıx 3 müsbət olmalıdır və P bölü 2 çıx 3 1-dən fərqli olmalıdır. Deməli, P bölü 2 3-dən böyük, P bölü 2 4-dən fərqlidir. Yəni, P 6-dan böyük və P 8-dən fərqli olmalıdır. P-nin 6-dan 8-ə, 8 müsbət sonsuz qiymətlərində verilmiş funksiya üslü funksiya olacaqdır. Üslü funksiyanın təyin oblastı. Arqumentin ala biləcəyi qiymətlər bütün həqiqə ədədlərdir. Qiymətlər çoxluğu yalnız müsbət ədədlərdir. Nə tək, nə cüt funksiyadır. Dövrü deyil. Əsas 1-dən böyük olduqda, yəni A 1-dən böyük olduqda A üstü x funksiyası artandır. Qrafiki bu şəkildə olacaq. Apsis oxu y bərabər 0 üfüqi asimptotudur verilmiş funksiyanın. Ordinat oxunu bir nöqtəsində kəsəcəkdir. A 0-1 arasında olduqda isə azalan funksiya olur. Ordinat oxunu bir nöqtəsində kəsir. Y bərabər 0 üfüqi asimptot adlanır. Belə bir ədədlərin müqayisəsinə baxırıq. 5 üstü 200, 5-in kvadratı üstündə 100 yazırıq. 4 üstündə 300, 4 üstü 3 üstündə 100 yazırıq. 3 üstü 4 üstündə 100 yazırıq C ədədini. A ədədi 25 üstü 100, B ədədi 64 üstü 100, C ədədi 81 üstü 100 olacaq. Qüvvətləri eyni olduğuna görə əsası böyük olan daha böyükdür. Yəni C böyükdür B-dən, o da A-dan böyükdür. Və ya A kiçikdir, B kiçikdir, C şəklində yazmaq olar. Belə bir A, B, C, D ədədi verilmişdir. Ən böyük ədədi göstər. Nümunədə 0,6 üstü x funksiyasına baxsaq əgər, əsas 0,1 arasında yerləşdiyinə görə verilmiş funksiya azalandır. Qüvvətlərin müqayisəsinə baxaq,
3-də 1, 4-də 1, 5-də 1, 6-də 1 və 7-də 1. Qüvvəti 3-də 1 ən böyükdür. Azalan funksiya olduğuna görə qüvvəti ən böyük olan ən kiçik olacaq. Yəni sıralama bu şəkildə olacaqdır. Ən böyük ədədimiz cavab C olur. Funksiyalardan hansı artandır? Artan və ya azalan funksiya olması üçün üslü funksiyanın əsasına baxmalıyıq. Əsası 1-dən böyük olsa artan, 0-1 arasında olsa azalan olacaq. Məsələn, 4 dənə burada yazılmışlar. 1 bölü 2 üstəcək kök 2 1-dən kiçikdir. 1 bölü kök 2 1-dən kiçikdir. Kök 2 çıx 1 1-dən kiçikdir. 2 çıx kök 2 1-dən kiçikdir. Yalnız kök 2 1-dən böyük olduğuna görə verilmiş 4 funksiya azalandır. Y bərabər kök 2 üstü x B variantındakı funksiya artan olacaq. 3 üstü 2 üstəgəl modulu x üstəgəl 1 funksiyasının qiymətlər çoxluğunu tap. Analoji nümunədir. Modulda x üstəgəl 1-in ən kiçik qiyməti 0 olacaqdır. Deməli, y böyük bərabərdir 3 üstü 2, yəni 9-dan. Verilmiş funksiyanın qiymətlər çoxluğu 9 müsbət sonsuzluq alarıq. Belə bir funksiya kök 5 üstü 2 çıx x kvara çıx 4x funksiyasının ən böyük qiymətini tap. Funksiyanın ən böyük qiymət alması üçün əsasına baxırıq kök 5 artmalıdır. Deməli, qüvvətin ən böyüyü funksiyanın da ən böyük qiymətini verəcək. Qüvvət üstündəki isə 3 hədlidir. 2 çıx x kvara çıx 4x. X kvaradın əmsalı mənfi olduğuna görə bunun ən böyük qiyməti var. Və ən böyük qiyməti 4ac çıx b kvara böl 4a düsturu ilə hesablasaq əgər cavabı 6 alarıq. Verilmiş funksiyanın ən böyük qiyməti kök 5 üstü 6, yəni 125 olacaqdır. Belə bir funksiya 5 üstü 2 çıx, modulda x çıx 4 funksiyasının qiymətlər çoxluğunu tap. Qüvvətində 2 çıx x çıx 4 yazıldığına görə artıq burada 5 üstü 2 çıx x çıx 4 modulda kiçik bərabər olacaq. 5 üstü 2 çıx 0-dan. Modul artdıqca qüvvəti azalır. Ən böyük qiyməti 25 alınır. Ən böyük qiyməti 25-dir. Üslü funksiya yalnız müsbət qiymətlər alır. Yəni 0-dan böyük olmalıdır. Deməli, y daxil olacaq 0,25 parçasına. Belə bir funksiyanın qiymətlər çoxluğuna baxırıq. Ədədi orta həndəsi ortadan kiçik deyil. Məşhur Cauchy bərabərsizliyini bilirik. AB müsbət ədədlər olduqda bu bərabərsizlik hər zaman doğrudur. Və bizdə 5 üstü x üstəgəl 1, 5 üstü 1 çıx x. A və B-nin qiymətlərini nəzərə alsaq, 5 üstü 2, 25, yəni fx böyük bərabər 10 alarıq. Qiymətlər çoxluğu 10 müsbət sonsuzluq olacaqdır. Belə bir qəbul sualına baxırıq. Y bərabər y üstü x üstəgəl 1 bölü x funksiyasının qiymətlər çoxluğunu tap. Əvvəlki nümunədə qeyd etdiyimiz, yenə də ədədi orta həndəsi orta münasibəti nəzərə alaq. X müsbət olduqda x üstəgəl 1 bölü x kiçik deyil 2-dən. X mənfi olduqda x üstəgəl 1 bölü x böyük deyil mənfi 2 alırıq. Yəni, verilmiş funksiyanın qüvvəti x üstəgəl 1 bölü x. Mənfi sonsuzluq mənfi 2, 2 müsbət sonsuzluqda qiymətlər almalıdır. Y ədədi 1-dən böyük olduğuna görə, burada y üstü mənfi sonsuzluq 0-a gedir, y üstü müsbət sonsuzluq müsbət sonsuzluğa gedir, y üstü mənfi 2 1 bölü y kvadrat deməkdir. Deməli, verilmiş funksiyamızın y üstü x üstəcək 1 bölü x-in qiymətlər çoxluğu 0, 1 bölü y kvadrat müsbət sonsuzluq olacaqdır. Belə bir funksiya, verilmiş funksiya qrafikləri ordinat oxu üzərində kəsişir. Bu funksiyaların cəminin ən kiçik qiymətini tapmalıyıq. Ordinat oxu üzərində x bərabər 0 olmalıdır. X-ə 0 yazıb f və gx-i bərabərləşdirsək, 4 üstü 2 üstəcəl a vur 0, bərabər 0 kvadrat üstəcəl a. Bərabərlikdən a-nı 16 taparıq. X kvadrat və modul x ən kiçik qiyməti minimumu 0 olduğuna görə verilmiş funksiyaların cəmində modul x və x kvadratın əvəzinə 0 yazdıqda böyük bərabər 32 alarıq. Yəni, nümunə misalın cavabı 32 olacaqdır. Ədədin loqarifmi. Növbəti bir əməllə tanış oluruq. B ədədini almaq üçün A ədədinin yüksəldiyi qüvvət üstünə B ədədinin A əsasdan loqarifması deyilir. Və loqarifma A əsasdan B kimi yazılır. A böyükdür, 0 olmalıdır burada. Üslü funksiyada öyrəndiyimiz şərtdir. A 1-dən fərqli olmalıdır
və B də 0-dan böyük olacaqdır. Məsələn, A üstü x B-yə bərabərdirsə, əgər burada x bərabər log A əsasından B yazılmalıdır. Logarifm A əsasından B kimi oxunur. Əsası 10 olan logarifmaya 10-luq logarifma deyilir və qısa LGX ilə işarə olunur. Logarifma 10 əsasından x bərabər LGX şəklində yazılır həmişə. Əsası Y olan logarifmaya natural logarifma deyilir və ln x kimi işarə olunur. Burada Y ədədi Euler ədədidir, irrasional ədəddir. Təqribi qiyməti 2.71-dir. Y ədədi belə bir ardıcıllığın nəticəsidir, limitidir. Və yaxud da Y ədədini açıq şəkildə təqribi qiymətini tapmaq üçün faktorialı bir neçə addımını yazaraq Y-nin təqribi qiymətini tapmaq olur. Tərifdən istifadə edərək bunlara baxırıq. 2 üstü 5, 32 deməkdir. Yəni 32-ni almaq üçün 2-ni 5-ci qüvvətə yüksəldirik. Deməli, logarifma 2 əsasından 32, 5-ə bərabərdir. 5 üstü 3, 125 deməkdir. Yəni 5-in kubu. Deməli, logarifma 5 əsasından 125, 3-ə bərabərdir. Yəni, logarifma qüvvət üstündəki ədədə bərabər olur. Və yaxud da 10 üstü mənfi 2, 1/100 deməkdir. Logarifma 10 əsasından yazılmalıdır. Dedik ki, logarifma 10-luq olduqda LG şəklində yazılır. 1/100 və qüvvəti mənfi 2-yə bərabərdir. Və ya Y üstü 2/1 kəsir qüvvətdir. Kök Y-yə bərabərdir. Deməli, logarifma Y əsasından kök Y. Yəni, biz onu L-in kök Y yaza bilərik. L-in kök Y ədədir 2/1 və ya 0.5-ə bərabər olur. Əsas logarifmik eynilik. Birinci əsas logarifmik eyniliyimiz A üstü logarifma A əsasından B, B-yə bərabərdir. Buradan alınan belə bir qayda B üstü logarifma A əsasından C, C üstü logarifma A əsasından B-yə bərabərdir. Tərifdən istifadə edərək göstərə bilərik bunu. Logarifma A üstü X bərabərdir B-dirsə, əgər X bərabər logarifma A əsasından B deməkdir. X-in logarifma A əsasından B ifadəsini burada qüvvətdə yerinə yazsaq, A üstü x, yəni A üstü logarifma əsasından B bərabər B alarıq. İstənilən müsbət həqiqətədir, B bərabər A üstü logarifma əsasından B kimi göstərmək olar. Bundan istifadə edərək biz ikinci bərabərliyi də göstərə bilərik. B üstü logarifma əsasından C-dir. Həmin B ədədini A üstü logarifma əsasından B yazırıq. Qüvvətində logarifma əsasından C. Əvvəldə dedik ki, qüvvətin qüvvəti olduqda hasil şəklində yazıla bilər. Burada bu hasildə A üstü logarifma A əsasından C yazsaq, birinci əsas eyniliyə görə bu ifadə C deməkdir. Yəni, alırıq C üstü logarifma A əsasından B. Həmin bərabərlikdən belə bir eynilik də doğrudur. A üstü kök altda logarifma A əsasından B, B üstü logarifma kök altda B əsasından A-ya bərabərdir. Burada da A ədədini hər hansı B üstü logarifma B əsasından A kimi yazsaq, qüvvətində logarifma əsasından B. Burada qüvvətin qüvvətidir, hasil şəklində yazılmalıdır. Logarifma B əsasından A-nı kök altda kvadrata yüksəltməliyik və burada logarifma kvadratda log B əsasından A-nı 2 dəfə yazıram. Logarifma B əsasından vur logarifma əsasından B qarşılıqlı tərs ədədlərdir, hasili 1-ə bərabərdir. Yəni, B üstü logarifma B əsasından A almış olarıq. Məsələn, belə bir sual, 3 üstü kök altda logarifma 3 əsasından 4 çıxılsın, 4 üstü logarifma 4 əsasından 3. Cavab 0-dır. Belə bir nümunə, yenə əsas eynilikdən istifadə edirik. 9 üstü logarifma 3-dən 4, üstə gəl 3 üstü logarifma 9-dan 16. Burada logarifma 9-dan 16-nı bu şəkildə çevirsək, logarifma 3-dən 4 yazmış olarıq. 9 üstü logarifma 3 əsasından 4-də 4 və 9-un yerini dəyişsək, 4 üstü logarifma 3-dən 9. Logarifma 3-dən 9 2 deməkdir. 4-ün kvadratı 16 və 3 üstü logarifma 3 əsasından 4 də 4. Nəticədə cavab 20 alarıq. Belə bir nümunə 7 üstü logarifma 3 əsasından 5 bölünmüş. 5 üstü logarifma 3 əsasından 7 çıx 2. 4-cü qrupların imtahanı sualıdır. 5 üstü logarifma 3 əsasından 7 çıx 2. Qüvvətin xassəsinə əsasən bunu vurulsun 5 üstü mənfi 2 yaza bilərik. 7 üstü 3-dən 5 və 5 üstü logarifma 3-dən 7. Bir-birinə bərabərdir, ixtisar gedəcək. 5 üstü mənfi 2, 25-də 1 deməkdir. Yəni, nümunənin cavabı 25 alınır. A üstü 0, 1-ə bərabərdir. Deməli, logarifma A əsasından 1, 0-ə bərabər olacaq.
A üstü 1 A'ya bərabər, deməli logaritma A əsasdan A 1'ə bərabər. Burada A 0'dan böyük, 1'dən fərqli şərtləri ödənir. Əvvəldə qeyd etdiyi hasil şəklində isə əsasları eyni olduqda qüvvət toplanır. Bu xassiyyədən istifadə edərək logaritmanın verilmiş xassiyyəsini ispat edə bilərik. Logaritma A əsasdan x-y hasil edirsə əgər, onları logaritma A əsasdan x üstə gəl, logaritma A əsasdan y kimi yazmaq olar. Yəni, hasilin logaritması logaritmalar cəminə bərabərdir. Bölmə olduqda qüvvətlər çıxılır. Deməli, nisbətin logaritması olduqda, ayrı-ayrıqda logaritmalar fərqi tapılmalıdır. Məsələn, logaritma 12-dən 8 üstə gəl, logaritma 12-dən 8. Eyni əsasdan toplama olduqda hasil tapılmalıdır. 18-in 8 hasil 144, 12 əsasdan 144, cavab 2 olacaq. Və yaxud da fərq şəklindədir. Eyni əsaslı iki logaritmanın fərqidir. Burada ədədlər bölünəcək. 108-i 4-ə bölürük 27, logaritma 3-dən 27 isə müsbət 3 deməkdir. Bayaq qeyd etdik, logaritma A əsasdan B, 1 böl, logaritma B əsasdan A deməkdir. Yəni, bu ədədlər bir-birinin qarşılıqlı tərsidir. Qüvvət şəklində olduqda, ədədin qüvvəti hasıl şəklində logaritmanın qarşısına keçirmək olar. Əsasın qüvvətini isə 1 bölünsün n şəklində qarşıya hasıl formasında keçirdə bilərik. Bu xassələr də qüvvətin xassəsini istifadə etməklə göstərilə bilər. Bu forma olduqda isə əsasın qüvvəti məxrəzdə, ədədin qüvvəti sürətdə olmaqla logaritmanın qarşısına keçir. Məsələn, belə bir nümunə 1 böl 8-dən 24, üstə gəl 1 böl logaritma 3-dən 24. Əksinə çevirsə 24-dən 8 deməkdir, 24-dən 3 deməkdir. Əsaslar eyni olduğuna görə logaritmaların cəmi onların hasili deməkdir. 3 8-ə vurulur 24-dən 24 logaritma 1-ə bərabər olur. Burada bir xüsusi qeyd etmək istəyirəm. Əgər ədədin qüvvəti cütdürsə, onu qarşıya keçirdikdə ədədi modulda yazmaq lazımdır. Hasil şəklində logaritma olduqda, burada ədədlə növbətin əsası, ədədlə növbəti əsası bir-birini ixtisar edir və logaritma A əsasdan M qalır. Yəni, birincinin əsası sonuncunun ədədi qalır. Logaritmaların hasili olduqda belə hesablana bilər. Məsələn, logaritma 5-dən 7 vurur, logaritma 7-dən 5. Burada 7 və bu 7 bir-birini aparacaq, logaritma 5-dən 25 2-yə bərabər olur. Məsələn, logaritma 3-dən x üstü 4, bir tənlikdə belə bir çevirmə aparmaq lazımdırsa, 4-ü qarşıya gətirdikdə burada modul x yazılmalıdır. Çünki logaritmanın ədədi müsbət ədədlər olmalıdır. Belə bir nümunəyə baxırıq. 3 üstü x 16, 2 üstü y 27 olarsa x, y hasilini tap. Tərifə əsasən 3 üstü x 16-dırsa, deməli x logaritma 3 əsasdan 16 deməkdir. 2 üstü y 27-dirsə, y logaritma 2 əsasdan 27 deməkdir. XY hasilinə baxırıqsa əgər, logaritma 3-dən 16 vur, logaritma 2-dən 27. 16 2-nin 4-cü qüvvətidir, 27 3-ün kubudur. Burada 4 logaritmanın qarşısına keçir, burada isə 3 qarşıya keçir. 4 vur 3, 3-dən 2 vur 2-dən 3. Qarşılıqlı tərs ədədlər hasili 1 edəcək, 4 vur 3, 12 alarıq. İkinci üsul belə yazmaq olar ki, qarşılıqlı sadə ədədlərdirsə əgər, qüvvətlərinin nisbəti uyğun olaraq bərabər olmalıdır. Yəni, x böl 3, 4 böl y-ə bərabərdir. Buradan x-y 12 alarıq. Belə bir nümunəyə baxırıq. 6 böl 3 üstü logaritma 2-dən 3, üstə gəl 2 böl, 1 üstə gəl 3 vur, logaritma 3-dən 2. Burada bu 3 ədədini logaritma 2 olduğuna görə logaritma 2-dən 8 yazırıq və logaritma 2-dən 3. 1 ədədini isə logaritma 2-dən 2 yazıb, 3-ü 2-nin qüvvətinə keçiririk. Yəni, logaritma 3-dən 8 yazırıq. Əsaslar eyni olduğuna görə 2-dən 8 üstə gəl 2-dən 3, 8 vur 3 deməkdir. Burada 3 üstə gəl 8, logaritma 3-dən 3 vur 8 olacaq. Və burada tərsinə çevirsək əgər 6 vur 24-dən 2 olacaq. 6 2-nin qüvvətində yazılır. 2 vur logaritma 24-dən 3, 2 də 3-ün qüvvətində yazılır. Və alırıq ki, 8-in kvadratı və 3-ün kvadratının cəmləridir logaritmada. Əsaslar eyni olduğuna görə yenə hasilə keçə bilərik. Burada bu şəkildə saxladıq ki, 24-ün kvadratı alınacaq və cavab 2 olur.
Belə bir nümunə ABC əsasdan logaritma A, logaritma ABC əsasdan B 4-dür. Logaritma ABC əsasdan C-ni tələb edir. 3 logaritmanın cəminə baxırıq. ABC əsasdan C, logaritma ABC əsasdan A, logaritma ABC əsasdan B. Topladıqda CAB hasilləri tapılır. Logaritma ABC-dən ABC 1 deməkdir. ABC əsasdan C-ni axtarırıq. 2 verilmişdir, 4 də verilmişdir. ABC əsasdan C bərabər 1. Deməli alırıq ki, logaritma ABC əsasdan C 1 çıx 6 mənfi 5-ə bərabərdir. Növbəti bir qəbul sualına baxırıq. Kəsr şəklində ifadənin qiymətini hesablamalıyıq. Kəsrin sürətindəki logaritma 3-dən 24-dü və logaritma 8-dən 24-dü. 3 vur 8 yazıb logaritmlərin cəminə keçiririk. 24-dü 3 vur 8 yazıb 8-dən 3 üstə gəl 8-dən 8 yazırıq. 3-dən 3 logaritma 1 deməkdir. 8-dən 8 logaritma 1 deməkdir. Nəzərə alırıq. Mötərizəni vurub açırıq. 1 üstə gəl 3-dən 8 vur 8-dən 3, üstə gəl 8-dən 3, üstə gəl 3-dən 8. 2 qarşıqı tərs ədədin hasilidir, 1 edəcəkdir. 1 üstə gəl 1, 2. Alırıq ki, kəsrin sürət və məxrəci eynidir. Deməli, nümunənin cavabı 1-ə bərabər olmalıdır. Bir əsasdan digərinə keçid düstur. Logaritma A əsasdan B-ni, logaritma C əsasdan A-ya vurduqda alar ixtisar olunur, logaritma C-dən B qalır. Buradan logaritma A əsasdan B-ni tapsaq əgər, logaritma C-dən B bölünsün logaritma C-dən A alırıq. Bu düstur əsasın dəyişməsi adlanır. Məsələn, 5 əsasdan 7-ni veribsə bizə, biz onu 3 əsası keçmək istəyiriksə, 3-dən 7-ni 3-dən 5-ə bölməliyik. Və yaxud da 8 əsas keçmək istəyiriksə, logaritma 8-dən 7-ni ədədi, logaritma 8-dən 5, yəni əsasına bölməliyik. Bu tipli nümunələrdə həmin düsturdan istifadə etməliyik. LG 2A verilib, LG 3B verilib, logaritma 12-dən 20-ni istəyirik. Onluq əsas məlum olduğuna görə, mən 12 əsasdan 20-ni onluq əsasa keçmək istəyirəm. LG 20 böl, LG 12 yazaram. LG 20 2 vur 10 deməkdir. Yəni LG 2 üstə gəl LG 10. LG 2 üstə gəl LG 10 1 deməkdir. Məxrəzdə isə LG 4 2-nin kvadratıdır deyə 2 LG 2 alınacaqdır. Üstə gəl LG 3. Və LG 2-ni A vermiş, LG 3-ü B vermiş. Yerinə yazsaq. Deməli, logaritma 12-dən 20, A üstə gəl 1 bölünmüş, 2 A üstə gəl B olacaqdır. Logaritmik funksiyaya baxırıq. Y bərabərdir logaritma A əsasdan X funksiyası. Logaritmik funksiya adlanır. Burada A müsbət olmalı, 1-dən fərqli olmalı və X də 0-dan böyük olmalıdır. Və verilmiş funksiya Y bərabər A üstü X funksiyasının tərsidir. Yəni, logaritmik funksiyanın təyin oblastı üslü funksiyanın qiymətlər çoxluğudur. Logaritmik funksiyanın qiymətlər çoxluğu üslü funksiyanın təyin oblastıdır. A 1-dən böyük olduqda apsis oxunu 1-də kəsəcək. Y bərabər ordinat oxu X bərabər 0 şaqülü asimptotudur və tərs funksiyalar Y bərabər X-ə nəzərən simmetrik funksiyalardır. A 0-1 arasında olduqda isə logaritmik funksiyamız azalır. Məsələn, belə bir funksiyadır. Logaritma X-2 əsasından 8-X funksiyasının təyin oblastını tap. Verilən şərtləri nəzərə alırıq. Logaritmanın əsası müsbət olmalıdır. 1-dən fərqli olmalıdır. 8-x isə müsbət olmalıdır. X böyükdür 2 alırıq. X 3-dən fərqli alırıq. Və X 8-dən kiçik alırıq. Yəni X 2-dən 3-ə qədər və 3-dən 8-ə qədər olan bütün qiymətləri ala bilər. Məsələn, verilmiş funksiyanın tərs funksiyasını tapın deyir. Tərs funksiyanı tapmaq üçün əvvəlcə X və Y-i əvəz edirik. Daha sonra əvəz edəmədən Y-i tapmağa çalışırıq. X bərabər eləyən 3Y-2 yazdıq. Deməli, 3Y çıx 2, Y üstü X deməkdir. Buradan 3Y-2 üstə gəl YX alırıq. Yəni, Y bərabərdir. 3-də 1 vurulmuş, 2 üstə gəl YX. Verilən eləyən 3X-2 funksiyasının tərsidir. Verilmiş funksiyanın qiymətlər oblastını tap. Kök altında logaritma 2 əsasdan X kvadrat çıx 6X üstə gəl 25. Burada x kvadrat çıx 6x üstə gəl 25-i tam kvadrat ayırmaqla x-3 kvadrat üstə gəl 16 yaza bilərəm və ya ən kiçik qiymət düsturuna istifadə edə bilərəm. X çıx 3-ün kvadratı ən kiçik qiyməti 0-dır. Yəni
Bu ifadənin ən kiçik qiyməti 16'dır. Deməli, verilmiş funksiyanın ən kiçik qiyməti kök altda logaritmik kəsasda 16, daha müsbət sonsuzluğadır. Logaritmik kəsasda 16 4 deməkdir. Kök altda 4'dən 2 çıxar. Deməli, funksiyanın qiymətlər çoxluğu 2 müsbət sonsuzluqdur. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun. We'll be right back.